90-cı illər Azərbaycanın kollektiv yaddaşında siyasi həbslər, çevrilişlər, hakimiyyət dəyişiklikləri, müharibə ilə yanaşı həm də siyasi qətillərlə qalıb. Bu qətillərin böyük hissəsi Heydər Əliyevin hakimiyyətdə olduğu dövrə təsadüf edir. Və onların əksəriyyəti 2 Əliyevin hakimiyyət illərində də üstü açılmamış qalıb. Dövrün ilk səsküylü siyasi qətli Əjdər Xanbabayevin şəxsi avtomobilində güllələnməsi oldu. Azərbaycanın Ukraynadakı keçmiş səfiri Elmira Axundova onun ölümü ilə bağlı öz kitabında yazırdı. Əjdər Xanbabayevi Əliyevi qorxutmaq və onun Bakıya gəlişinin qarşısını almaq üçün qətlə yetiriblər. Məhz Xanbabayev 1990-cı il iyunun 1-də Heydər Əliyevin paytaxta gəlişini hazırlayır və onun hakimiyyət məsələsinin həll olunduğu Respublika Kommunist Partiyasının 32-ci qurultayında iştirakına təkid edirdi. Əliyev özü də belə bir iddia irəli sürmüşdü. Ölümlə bağlı cinayət işi açılsa da, daha çox qisas, qısqançılıq motivi üzərində dayanıldı. Heydər Əliyevin hakimiyyətə gəlməsindən sonra işin üstü açıldı. Qətildə dönəmin DTK sədrinin və bir deputatın əli olduğu deyildi və qətlin icraçısı hesab edilən şəxs güllələməyə məhkum edildi. 1991-ci ilin dekabrında Şuşa rayonunun icra başçısı Mikayıl Gözəlov öz kabinetində güllələndi. O, Şuşanın ermənilər yaşayan kəndlərinin azad edilməsi əməliyyatına rəhbərlik etmiş, Laçın Şuşa yolunun təhlükəsizliyini təmin edənlərdən biri olmuşdu. Əvvəlcə, Mikayıl Gözəlovun da olduğu helikopter Şuşa səmasında vurulur. Lakin o yaralanaraq sağ qalır. Dekabrın 11-də Mikayıl Gözəlov öz kabinetində TTY maşınının sürücüsü tərəfindən avtomat silahdan açılan atəşlə qətlə yetirilir. Bundan sonra Şuşanın işğalını aparan yol sürətlənir. Hadisədə təqsirləndirilən şəxs məhkəmədə qətlin səbəbini demir. Məhkəmənin hökmü ilə ömürlük azadlıqdan məhrum edilən İbrahimov 2019-cu ildə həbsxanada vəfat edir. Qətlin hansı məqsədlə törədildiyi bugün də məlum deyil. Deputat Eldar Bağırov Ali Sovetin iclasından qayıdarkən odlu silahdan açılan atəşlə qətlə yetirildi. O, 1988-ci ildə Dağlıq Qarabağda ermənilər tərəfindən qovulan azərbaycanlıların yerləşdirilməsi, Ağdamın ərzaq və silah-sursatla təmin edilməsində böyük rolu olan və Ağdamda şöhrət qazanan bir isim idi. Qətlin kimlər tərəfindən hansı məqsədlə törədildiyi bugün də məlum deyil. Eldar Bağırov həm də il ərzində qətlə yetirilən 3-cü Ali Sovet deputatı idi. Siyasi qətilsiz keçən 1992-ci ildən sonra 1993-cü ilin yanvarın 2-sində Daxili İşlər Nazirliyinin şöbə rəisi Ələkbər Əskərov qətlə yetirildi. Aprelin 26-sında Bakı Ali Hərbi Dənizçilik Məktəbinin rəisi kontr-admiral Eduard Hüseynov yaşadığı binanın blokunda öldürüldü. Yalnız 2000-ci ildə Baş Prokurorluq rəsmi məlumatında hər iki qətlin ləğv edilən OMON tərəfindən törədildiyini bildirdi. Qətlin motivinin hakimiyyət uğrunda mübarizə olduğu güman edilir. Həmin ilin noyabrında öldürülən Bakı şəhər 1 nömrəli mərkəzi bazarın direktoru Ənvər Məmmədovun qətlinin hansı səbəbdən törədildiyi bugünə qədər məlum deyil. Qatır Məmməd ləqəbli Yaqub Rzayevin həbsxanada müəmmalı şəraitdə ölümü 1993-cü ilin ən səsküylü hadisəsi oldu. 90-cı illərin tanınan isimlərindən biri Hacı Əbdül illər sonra verdiyi müsahibələrin birində bildirmişdi ki, həbsdə olduğu günlərdə Yaqub Rzayevlə söhbətləşmişdi və o, Qarakənd faciəsində Axıçı və Tamerlan Qarayevin rolunun olduğunu bildirmişdi. Qatır Məmməd batalyon komandiri idi və Xocalı faciəsinin baş verdiyi günlərdə hadisələrin episentrində idi. O, 1992-ci ilin noyabrında Bakıya çağırılıb həbs edildi. Ölümü ilə bağlı müxtəlif versiyalar səslənsə də dəqiq səbəb məlum deyil. 1993-cü ilin iyununda Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra siyasi motivli qətillərin miqyası böyüdü.
1994-cü il sentyabrın 29-unda ölkə gündəmi paralel şəkildə törədilən iki sui-qəsd xəbərindən çalxalandı. Əvvəlcə Azərbaycan Ali Soveti sədrinin müavini, prezidentin müşaviri Afiyətdin Cəlilov yaşadığı binanın blokunda öldürüldü. Bir müddət sonra isə prezident yanında xüsusi idarənin rəisi polkovnik Şəmsi Rəhimov qətlə yetirildi. Qətillərlə bağlı müxtəlif versiyalar olsa da, səbəb bugünə qədər bəlli deyil. Hadisədən bir gün sonra onun komandiri Rövşən Cavadovun qardaşı Mahir Cavadovun cangüdəni Fazil Famil oğlu Muxtarov həbs edildi. Muxtarov 11 il həbsxanada saxlandıqdan sonra 2005-ci ilin martında İlham Əliyev tərəfindən əfv edildi. 1995-ci ilin iyununda Ali Sovetin deputatı Şahmərdən Cəfərov qətlə yetirildi. Ölümündən 3 həftə əvvəl Cəfərov barədə cinayət işi başlamışdı və deputatlıq toxunulmazlığı ləğv olunmuşdu. O, iyunun 17-sində Kələkdə, eks-prezident Əbülfəz Elçibəyin yanından qayıdarkən Culfa rayonu yaxınlığında yolda güllələndi. Müəyyən müddət sonra hadisə yerində yaralı qalan Şahmərdən xəstəxanaya aparılır. Cəfərov iyunun 26-sında xəstəxanadan çıxarılaraq Bakıya, Şuvalandakı istintaq təcridxanasına köçürülür. Qardaşı Hüseynqulu Cəfərov oradakı dustaqların sözlərinə əsaslanaraq Şahmərdənə iyunun 26-sından 29-una qədər işgəncələr verildiyini, iyunun 29-u yük maşınında xəstəxanaya aparmaq adı ilə şəhərdə gəzdirildiyini deyir. O, iyunun 29-unda axşam dustaqlar üçün nəzərdə tutulan hospitalda aldığı xəsarətlərdən vəfat etdi. 1996-cı ilin fevralında Milli Məclisin deputatı Əli Ansuxski Bakının mərkəzində, Azərbaycan prospektində yerləşən evinin qarşısında odlu silahla qətlə yetirildi. Deputatlıqdan öncə biznes fəaliyyəti ilə tanınan Ansuxskinin qətlinin motivlərinin bununla bağlı olduğu bildirilsə də, hadisənin dəqiq səbəbi bugünə qədər məlum deyil. 1997-ci ildə Ziya Bünyadovun yaşadığı binadan çıxarkən bıçaq və odlu silahla öldürülməsi müstəqil Azərbaycanın ən səs-küylü qətli oldu. Cinayəti törətməkdə Hizbullah və Ceyşullah təşkilatlarına bağlı 7 nəfər təqsirkar hesab edildi. Hüquq mühafizə orqanlarının iddiasına görə Ziya Bünyadov Albaniya tarixi kitabına yazdığı ön sözdə İslam dinini və onun Peyğəmbəri Məhəmmədi təhqir etdiyi üçün İran müştəhidləri onun ölümünə fətva verib. İctimaiyyət arasında Ziya Bünyadovun qətli ilə əlaqədar çoxlu iddialar yayılmışdı. İddialara görə Ziya Bünyadovun qətlinin səbəbi onun Murtuz Ələsgərovun Milli Məclisin spikeri təyin edilməsinə münasibəti, milli ordunu, hökuməti, hətta Prezident Heydər Əliyevi onlarla əlaqədar korrupsiya hallarını ifşa edəcək sənədləri yayımlamaqla hədələməsi idi. Bu qətlə görə həbs olunanların əslində günahsız olması, cinayətin əslində Daxili İşlər Nazirliyinin əməkdaşlarının, o cümlədən keçmiş polis, polkovnik leytinantı Hacı Məmmədovun dəstəsi tərəfindən törədilməsi ilə bağlı da iddialar vardı. 1999-cu il yanvarın 14-də Azərbaycanda Xalq Bilikçiləri və Ekstrasenslər İttifaqının, Parapsixologiya və İlahiyyat İnstitutunun yaradıcısı Ekstrasens Etibar Erkin və iki oğlu Bayıl qəsəbəsində yerləşən evində qətlə yetirildi. Onun hansı səbəbdən öldürülməsinin üstünü açmağı yaxın olan tanınmış kriminalist Rövşən Əliyevin qətlindən sonra bu barədə danışmaq çoxu üçün təhlükə mənbəyi kimi görünür. Ekstrasensin qətlinin Ceyşullah qruplaşması tərəfindən şeytani əməllərlə məşğul olduğu üçün həyata keçirilməsi versiyası da ortaya atılıb. Hazırda Azərbaycan həbsxanalarında Ceyşullahın üzvü olan xeyli məhbusun cəza çəkdiyi bildirilir. Daha sonra Erkinin qətlində Hacı Məmmədov qrupunun əli olması ilə bağlı versiyalar ortaya çıxdı. Keçmiş polis zabiti, akademik Ziya Bünyadovun qətlini araşdıran istintaq qrupunun üzvü Salman Əliyev də ekstrasensin qətli işini Hacı Məmmədovdan bağlayıb. 2000-ci ilin iyunun 21-də gündüz Daxili İşlər Nazirliyinin Narkotiklərlə Mübarizə İdarəsinin şöbə rəisi Azər İsmailov şəxsi avtomobili ilə Ramstor ticarət mərkəzinə gedərkən yoxa çıxıb. Yalnız bir neçə il sonra ifşa olunan Hacı Məmmədov bu qətli də özünün törətdiyini və bundan peşman olmadığını etiraf edib. O bildirmişdi ki, bu hadisəni şəxsi zəmində qisas məqsədi ilə həyata keçirib. 2002-ci ilin martında Baş Prokurorun keçmiş mavini,
qurumun kriminalistika şöbəsinin rəisi Rövşən Əliyev qətlə yetirildi. Cinayəti törətməkdə təqsirli bilinən Daxili İşlər Nazirliyinin keçmiş polkovniki Hacı Məmmədov və Rövşən Əliyev dost olmuşdular. Rövşən Əliyev qətli yetiriləndən sonra Hacı Məmmədov gedib onun hüzur məclisində də iştirak etmişdi. Hacı Məmmədov ifadələrinin birində demişdi ki, Rövşən Əliyev onun törətdiyi adam oğulluqlarını araşdırırdı. Hətta Hacı Məmmədov Rövşən Əliyevin ondan pul tələb etdiyini də iddia eləmişdi. 2003-cü ildə atasından sonra hakimiyyəti təhvil alan İlham Əliyev dönəminin ilk illərində də ölkədə səsli-küylü siyasi qətillər törədildi. 2004-cü ilin iyununda polkovnik Fətullah Hüseynov yaşadığı binanın qarşısında öldürüldü. Hacı Məmmədov bu cinayəti də üzərinə götürmüş, məhkəmədə demişdi ki, qara polkovnik ləqəbli Fətullah Hüseynovu onun oğlu ilə özünün bacısı oğlu arasındakı mübahisə və problemlər üzündən qisas məqsədi ilə qətlə yetirib. 2005-ci ilin 2 martında kəskin araşdırmaları ilə tanınan, hakimiyyəti sərt tənqid edən jurnalist Elmar Hüseynov öldürüldü. Monitor jurnalının yaradıcısı və baş redaktoru Elmar Hüseynov saat 21 radələrində işdən evə qayıdarkən yaşadığı Qara Qarayev küçəsi 39 nömrəli evin 3-cü mərtəbəsində naməlum şəxs tərəfindən yaxın məsafədən odlu silahdan açılmış atəş nəticəsində həyatını itirdi. Hüseynova biri ağzına olmaqla 7 güllə atılmışdı. Ürəyinə dəyən güllə onun həyatına son qoydu. İstintaq Gürcüstanda yaşayan iki azərbaycanlını qətildə şübhəli bildi. Gürcüstana onların təhvil verilməsi üçün müraciət edildi. Daha sonra Hacı Məmmədov jurnalisti, keçmiş İqtisadi İnkişaf Naziri Fərhad Əliyevin sifarişi ilə onun dəstəsinin öldürdüyünü bildirdi. Lakin Hacı Məmmədovun dedikləri istintaqda təsdiqini tapmadı. 2009-cu il fevralın 11-də Müdafiə Nazirinin Mavini, Azərbaycan Hərbi Hava Qüvvələrinin komandanı general-leytinant Rayl Rzayev qətlə yetirildi. Üstündən 10 ildən çox zaman keçsə də, qətlin dəqiq hansı səbəbdən və kimin sifarişi ilə törədildiyi məlum deyil. 2010-cu ilin noyabrında ağır cinayətlərə dair işlər üzrə hərbi məhkəmənin qərarı ilə generalın köməkçisi Aydın Rəfiyev 9, onun oğlu Anar Rəfiyev 7 il 6 ay, generalın yavəri Anar Həşimov isə 7 il azadlıqdan məhrum edildilər. Müasir Azərbaycan tarixində sonuncu siyasi qətl yazıcı filosof Rafiq Tağıya qarşı törədildi. O, 2011-ci ilin noyabrın 19-unda naməlum şəxslər tərəfindən bıçaqlandı. Əməliyyatdan sonra vəziyyəti bir müddət stabilləşən yazıcı bu ərəfədə jurnalistlərin suallarını cavablandırdı. O, hücumun oğurluq motivli olduğuna inanmadığını, İran və qloballaşma qaçınılmazlığı məqaləsi ilə bağlı ola biləcəyini qeyd etdi. Yazıcının 2006-cı ildə Sənət qəzetində çıxan Avropa və Biz məqaləsindən sonra İranlı Ayatullah Fazil Lənkərani onun haqqında ölüm fətvası vermişdi. Rafiq Tağının qətlindən sonra da Fazil Lənkəraninin oğlu Ayatullah Məhəmməd Cavad Lənkərani atasının rəsmi saytında bəyanat yayaraq qatil barəsində İslam müqəddəslərini təhqir etmiş bir fərdi cəhənnəmə yola salan şəxsə Allah tərəfindən böyük mükafat olacağını yazmışdı. Həmin dövrdə jurnalist Elnur Məcidli isə Rafiq Tağının Azərbaycan hakimiyyətini tənqid edən yazılarına görə Milli Təhlükəsizlik Nazirliyi tərəfindən öldürüldüyünü iddia edirdi. Rafiq Tağı 2011-ci il noyabrın 23-də Bakıda hazırki kliniki tibbi mərkəzdə vəfat etdi. Siyasi qətillərin əksəriyyətinin üstünün açılmaması və bəzilərinin hakimiyyət nümayəndələrinin sifarişi və ya birbaşa iştirakı ilə törədilməsi əsas vurğulanacaq element kimi görünür və cəmiyyətdə xof yaradır. Bu təhlükəli ənənə uzun müddətdə dayansa da, siyasi qətillərlə bağlı açılmamış qara qutular onun birdəfəlik aradan qalxdığını deməyə imkan vermir.